Kanalımıza hoş gelmişsiniz. En son haberler burada. Kanalımızı izlemeye devam edin. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Dövlət Dəniz Agentliyi Xəzər Dəniz Akvatoriyasında müşahidə edilən hava şəraiti ilə əlaqədar xəbərdarlıq edir. Nazirlikdən verilən məlumata görə, agentliyin gəmilərin uzaq məsafədən tanınma və izləmə milli mərkəzinə təhlükəli hidrometeoroloji hadisə haqqında daxil olan məlumata əsasən, mayın 5-ci səhər saatlarından Orta Xəzərdə şimal-qərb küləyi 18-23 metr saniyə, arabir 25-28 metr saniyə, gündüz açıq dənizdə isə arabir 30 metr saniyədək güclənəcəyi gözlənilir. Dənizdə dalğanın hündürlüyü 2-3 metr sonrakı inkişafda 4-6 metrə çatacağı proqnozlaşdırılır. Allah dənizçilərimizi qorusun. Təəssüf ki, xalq artisti Arif Quliyevin vəziyyəti pisləşib. Publika az xəbər verir ki, bunu Oxu Az açıqlamasında Yeni Klinikanın reanimasiya şöbəsinin müdiri Emil Qasımov bildirib. Onun sözlərinə görə, koronavirusun beyin əlamətləri də olur və beyin damarlarında zədə yarada bilir. Hazırda xalq artistində bundan şübhələnirik. Bugün bu istiqamətdə müayinələr aparacağıq. Dünən xəstəni oyandırmağa çalışırdıq, amma beynin oyanması istədiyimiz səviyyədə deyil. Hazırda Quliyevin vəziyyəti kritikdir, deyə bildirib Allah şəfa versin.